Prezident təqaüdünə layiq görülən tələbələrdən biri də Ali Neft Məktəbinin tələbəsi Anar Mustafayevdir. O, Qubanın Bağbanlı kəndindən gəlib. Deyir ki, arzuladığı ali məktəbə, sevdiyi fakültəyə qəbul olduğuna görə çox xoşbəxtdir. Prezident təqaüdçüsü olması isə sevincinə sevinç qatıb. Bu ilki qəbul imtihanında 682 bal topladım və ixtisas seçimində Bakı Ali Neft Məktəbi kompüter mühəndisliyi ixtisasını seçdim. Çox sevindirici aldı. 102 nəfərdən biri olma, Respublika üzrə ən çox bal yığan. Yəni, ailəmizdə hamı çox sevindi bu xəbərə. Çox qürur verici bir şeydir bu. Yəni, mən çox çalışmalıyam bu il. Prezident təqaüdünü almışaq, indi də onu qorumaq lazımdır. Anar Mustafayev göstərdiyi yüksək nəticəyə görə əmək olan insanlara da təşəkkür borcunu unutmadı. Ali təhsil müəssisələrinə hazırlaşan şagirdlərə isə çox bal toplamağın sirrini də açıqladı. Çox çalışma, təkrar çox eləmək, sınaq imtihanları çox iştirak eləmək, başqa məsələn, məktəbimizdə təhsilin keyfiyyəti, həmçinin valideynlərimin, qohumlarımın mənə olan dəstəyi çox bal toplamağımda mənə çox böyük kömək oldu. Gün ərzində 8-10 saat dərslə məşğul olurdum. Qeyd edək ki, prezident təqaüdçüsü olan 102 tələbənin 33-ü Anarın təhsil aldığı universitetin Ali Neft Məktəbinin payına düşür. Onlardan biri də Röya Qasımovadır. O, Qubadlı rayon Mərdanlı kənd orta məktəbinin məzunudur. Hazırda Sumqayıt şəhərində məskunlaşıblar. Dünənki sərəncama əsasən prezident təqaüdünə layiq görüldüm. Bu mənim üçün çox böyük qürurdur. Mən biznesin idarəilməsi fakültəsinə daxil oldum. Özümdən yüksək nəticə gözləyirdim, amma 683 çox da gözləmirdim. Amma yəni yüksək nəticə gözləyirdim və bunun səbəbi çox çalışmağım, təşkil eləməyimdir. Yəni vaxtımda məhsuldan istifadə edirdim. Röya deyir ki, ötən il rəşadətli ordumuzun qələbəsi sayəsində azad olunan, amma hələ torpağına ayaq basmadığı Qubadlıda işləmək arzusundadır. Bunun üçünsə öncə savadlı kadr olmağı vacib bilir. İlk öncə bakalavr təhsilini bitirdikdən sonra magistri xaricdə oxuyub, daha sonra ölkəyə qaydandan sonra müəyyən bir ixtisaslı kadr olmaq istəyirəm və mənim məqsədlərimə biri daha daxil oldu ki, öz ixtisasımı qutardıqdan sonra Qubadlı rayonumuzda işləmək. Bəli, bugün vətənimizin, onun düşməndən azad olunan bölgələrinin Röya və Anar kimi övladlara çox ehtiyacı var. Turanə Tağızadə, Namiq Ağayev, Space Xəbər.